Hər vaxtınız xeyir olsun. Dostlar, bugün sizlərə belə bir tikiş maşını haqqında məlumat verəcəm. Tikiş maşını mini modeldə həm dostlar zaryatka ilə işləyir, yəni baterika ilə istənilən yerə özünüzlə apara bilərsiniz. Toksuz işləyir. Həm də ki, tokla. Bax, gördüyünüz kimi 220 adi tokla adaptorlandı. Zəhmət olmasa bir dənə çək, tikməyin qabiliyyətinə göstərdim sizə. Dostlar, baxın, iynə saplayanı. Bir əzəd zapaz iynəsi və baxın belə o sap bağlamaq üçün həm bu çornisi, həm bura bağlananı 4 ədəd əlavədir, 2 ədəd üstündədir, biri burada, biri burada. Sapın da qalınlığını görürsünüz. Dostlar, qalın saplar da hətta istifadə edə bilərsiniz. Tikməyə qabiliyyətini mən göstərəcəm sizə. Hətta bu qalın material. Dostlar, baxın, adi qalın qubqadır. Yəni bu istifadə etdiyimiz belə deyək də qab silmək üçün, stol su silmək üçün əskidir. Bax, stol su əskidir. Belə yendirdik. Dostlar, bununla idarə edə bilərsiniz. Bu ayağınızın altında olur. Ayaq üçündür bu. Və burada əl üçün də var. İşığı var. Gördüyünüz kimi, baxın, burada işığı var. İşığı yanır. Baxın, işığı yanır, sönür. Əla bir şeydir. Keyfiyyətli məhsuldur dostlar. Baxın, indi istifadə edirəm. İrəli və geri tikmə var. Yəni irəli var, geriyə fırlama da var. Bax, burada bu da var. Qaçanı gözüm gözəsəni dostlar, tikməyinə baxın, baxın, çox superdir, əladır, tikməyi möhkəm. Yəni bunu mən hətta qoparda bilmirəm. Baxın, burdan cırılır, bu qopur, çox super tikir, əla tikir. Qiyməti münasibdir, endirimdə hal-hazırda 45 manata çatdırılmada pulsuz.